44 günlük müharibədə Ermənistanın Lələtəpə əməliyyatının yeni təfərrüatları məlum olub. Nikol Paşinyan komandirlərə Lələtəpəni tuta bilsəniz sizi qəhrəman adı ilə mükafatlandıracağam deyib. Hücum zamanı Azərbaycan ordusu düşmənin strateji yüksəkliyə yaxınlaşmasına imkan yaradıb. Ardınca ağır zərbələrlə erməni hərbi birliyini məhv edib. Erməni mənbələr bu hücumda Ermənistanın 830 hərbiçisini itirdiyini yazırlar. Qeyd edək ki, bir neçə gün öncə erməni telegram kanalları Lələtəpə əməliyyatı ilə bağlı yazmışdı. Məlumata görə, müharibənin getdiyi günlərdə Ermənistanın Müdafiə Naziri David Tanayan Lələtəpəyə hücum əməliyyatı hazırlayıb. Lakin separatçıların Müdafiə Naziri müharibənin gedişində ordumuzun dəqiq atək zərbəsi ilə ağır yarar olaraq sıradan çıxardığı Cəlal Artunyan bu əməliyyata qarşı çıxıb. O bu əməliyyatın strateji planda faydasız olduğunu, belə bir hücumun Paşinyanın şəxsi maraqlarda xidmət etdiyini deyib. Beləliklə, Tanayanla Artunyan arasında mübahisə yaranıb. Şahidlər danışırlar ki, hətta onlar əlbəxa davaya çıxıblar. Əməliyyatın müzakirəsi zamanı Paşinyanın arvadı Anna Akopyan da qərargahda olub. Anna da Tanayan kimi Lələtəpənin işğaldan azad edilməsinə təkid edilmiş. Son olaraq, Tanayan və Annanın istəyi olub. Erməni hərbiçilər 2016-cı ilin aprel müharibəsində azad edilən Lələtəpənin yenidən işğalı üçün hücuma keçiblər. Lakin Azərbaycan ordusunun cavab zərbəsi ilə ağır itkilər verərək geri çəkilməyə məcbur olublar. İndi məlum olur ki, Ermənistan tərəfi bu hücumda 830 hərbiçi qurban verib.